əgər nəticə yoxdursa, əcnəbi baş məşqçini nə edirik? Və hər bir əcnəbi məşqçi bura gəldikdən bir qədər sonra deyir ki, bizim çox güclü rəqiblərimiz var və həmin rəqiblərin heyətində çox güclü futbolçular var. Və indi sual yaranır. Elə rəqiblər güclüdür deyə biz əcnəbi məşqçi dəvət edirik də. Zəif olsaydı biz əcnəbi məşqçini nə edirik? Elə yerli məşqçimiz də çıxıb bu bir xalı toplayardı. Burada elə bir böyük problem yoxdur və nümunələr əslində çox gətirmək olar. Məsələn, Qazaxıstan bugün artıq qrupda 12 xalı var. Bizimlə Millətlər Liqasında eyni qrupda yer alıblar, birinci yer tutublar. Bugün seçmə mərhələnin oyunlarında, öz qruplarında 12 xal toplayıblar.